Günahlar hamısı məndədir. Mən bilmirəm. Mən ya o atalıq alınacaq, ya da mənim uşaqlarımdan alınsın. İkisindən biri. Kamil deyir, günahlar mənimdir. Bir dənə şans versin mənə sadəcə. Mənə deyir, bir dənə şans versin. Tamam, bu bir şərt. Sonra uşaqdan... Qoy görək, soruşa görək. Ona görək ki, o gərək geçsin, desin ki, uşaq məndən deyil. Uşaq ondan deyilsə, ekspertiz olmalıdır. Yox, uşaq ondandır. Ola bilməz eləyir soyadını. Bu bir. Yaxşı, sonra nə istəyirsən? Kamil uşaqdan soyadını götürəcək. Ay, Ceyran, şərtini de. Bir. Ceyran, bir. Mən bir sual verim də Kamilə, burada 10 milyon qabağında. Hə, ver. İki. Kamil, nə vacib idi ki, sən nikahdan kənar dünyaya gələn uşağa gedib qaça-qaça atalıq verirdin? Yox, mən Kamildən soruşuram, sizdən soruşmam, xahiş edirəm. Bilirsən nə var? Sakit otur yerində, Kamildən soruşur. Mən Kamildən soruşuram. Gedim sənə. Yazıq bu Kamillər, o qədər soruşanlar var. Mənim zaxsım var idi, xanım. Hüquqi dövlətdə yaşayırıq, mənim zaxsım var idi. Verməyə məcbur idi, amma ona məcbur deyildi. O çünki bilinmir atası, budur yoxsa yox. Bəsrə? Yaxşı idi. Otur aşağı şirkələrə dövmə gələm. Mənim birinci yoldaşım, mənim uşaqma atalıq vermədiniz, mən istəmirəm, attı məni getsin. Mən gidip kimi zəmin dağıtmadım, mən gidip kimi zəmin məktub yazdım, mesaj yazdım, şəkər atmadım ki, hər mənim məndə olub. Kimdən yox idi? Cələsin o da ilərdir. Mən bilmirəm, ya mənim uşaqlarımdan atalıq alsın, imtina eləsin, ya da ondan, ikisindən biri. Ondan imtina eləyə bilmirəm. Ancaq bu şərtdən bağışlayaram. Bu sənin hikkəndir. Amma yaxşı, baxın, dünən. Sən indi hikkəndən bilmirsən ne edəsən. Amma mən səni inandırıram ki, Kamil o uşaqdan atalıqını... Yox, o uşağın familiyanın verilməkidir mənim. Siz Kamilin adını az çəkin. Mən... Mən, axı, gəlin, bir məqama da diqqət yetirək ki, dünən Günel özü də gəlib, deyir ki, mən Kamildən xahiş edirəm. Mənim uşağımın adını, ata adını, soy adını götürsün. Nə tər verirlər, ikisi. Geçsin. Nə tər bilirlər, elə alsınlar. Deyirəm sənə, qurban olun. Sabah o uşaq məktəbə gedəcək, cəmiyyət arasına girəcək, biabırçı vəziyyətdə olsun və o psikoloji tartındır gedir. Mənim qızım nətər olur, o da olsun. Yaxşı, gəl bunu donduraq hələlik, bunu. Başqa bir istədiyin şeylər var Kamildə. Nə oldu ay Ceyran? Ceyran. Yox, yaxşısı budur mənə Kamil atalıq. Onda əgər mümkün deyilsə, onda mən Kamil atalıqdan məhrum eləyirəm. Eləyəcəm. Ona görə ki, o uşaqların atasıdır. Necə eləyə bilərsən sən? Ceyran. Dünən vəkil dedi ki, eləyəcəm. Bir dəqiqə xarş edəm. Hüquqi məsələdən danışırıq. Dünən Ramil müəllim dedi ki, eləyəcəm. Sən heç vaxt nə o uşaqları, nə də Güneylin uşağın, hələ mən qeyri-qanun uşaq doğan qadınların əleyhinəyəm. Amma o uşaq ki, dünyaya gəlib və o kişi verib ona atalığı sən uşaqlarına da. O heç vaxt geri qayıtmayacaq. O vaxt ki, ondan olmasa, əgər sən versən, deməli, sənin uşaqların Kamildən olmayacaq. Sən tamam, indi soruşacaqsan ki, bəs mənim qızımı, o balaca uşağın günahı nədir, o 11 aylığın? Valla onun heç bir günahı. O deməyib ki, mən dünyaya gəlir. Bəs mənim günahım nə idi? Yapır, son yaxasından. Ondan yapır. Soruşacağın adam Kamildir, mən deyiləm. Kamilin ki, qəlbi... Leylixan. Sən onu pasportda sildirə bilərsən, amma Kamilin ki qəlbindən silə bilərsən. Mən dedim axı, dedim ki, beləcə səhvdir, eləmişəm, qələt eləmişəm. Sənədlə, subutla səhvdir. İndən sonra gedirəm, yaşayıram. Yox, yox, onda mənim qardaşım, atam qardaşım bir dəqiq. Bir dəqiq, icazə verir mənə. Kim verirsən, ver boşanmaya o zaman. Sən bir dəfə bağışlamışsan, nə onu? Onun böyük qızını sən saxlayırsan evində axı. Heç də pis baxlamır. Yaxşı, tamam. Belə saxlayır, yazı uşaq qırıq kimi qaldı orada. Baxın, biz indi Günelin də fikrini bildik. Günel deyir ki, gəlsin, silsin. Bunun da fikrini bildik. Şəfqə xan vəkil kimi qanuni tərəfində dedi, ekspertlər öz fikirləri. Bu Kamildir də atalığı verib. Kamil, belə bir yol mümkün olsa, Ceyranın o şərtini edib, uşaqdan atalığı götürərsən mi Günelin uşağından? Nə Günelin uşaqlarından, nə öz uşaqlarından. Axıra kimdə gedəcəyim, nə atalıqdan. Çünki. Onda mən boşanıram. Boşan, boşan, müsyo. Boşanıram, alimət. Alimətini verəsin. Bu normal nə, gör bu işlər. Elə boşansa yaxşıdır.
Hikkesinə bax ey bunu. Kıza yazdım geldi. Büyük kıza yazdım geldi. Boyun devresin inşallah. Pislik. Kurtardı. Ben de Kamil'in için kurtardı. Başa düştü. Yedirem, yedirem medyası yapsı yok. Annem bu kadar. Bir pansız, ele kaçır gelir. Öl, ele öldür ya. Kapı bu taraflarda. Ceyran. Ceyran, kapı bu taraftaydı. Ceyran Kamil'in ardınca gitti. Ya da Cüneyl o da sen. Değil, ses kiri götürür. Çık hayatımdan. İyi dedirem seni. Neten? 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 Sen ne diyorsun Cüneyl'in umurlu kabağında ne Cüneyl'in uşağından çizsene ne mi? Hayır ola. Geç o Cüneyl odası. Ben çıkıp gidelim oraya önüme. Sana yakışı yok. Yakışmış. Sen de Cüneyl'e gayetsen. Gelirim sabah ne de veririm medyasiya. Ver arayı ver. Şahitimi veririm alimiyet atalım. Ara ver de ver. Ne lazımdı alacağım. Sen tuxum çatır. Atalıqın mərhum elə. Tuxum da çatır at kolonunda. Mən hədələmə. Görürüz. Niye duxum çatır? Duxum da çatır at kalır. Vəziyyət gərgindir. İndi ona cavab verir. Ərlə arvad arasında. Döyərə o kişin orada. Vəziyyət gərgindir. Yenə deyirəm. O savaşlar çox olur. Şəfiqə xanım yəni xəbəri yoxdur. Polisə də düşüblər. Ceyran şikayət edib çoxlu ondan. Çəkərdilər. Mənim o qıza daxil ola bilərsiniz. Orada qalan o qıza, böyük qıza. O qıza indi bu izdivac eləyəcək. Onun başına onu gətirəcək. Cüneyl. Yazıqdır, sıxılıb qalıb, görmürsən? Ceyran, gəl ay Ceyran, gəl, gəl, gəl. Səviyyəsiz. Baxın. Səviyyəsiz. Ceyran. Səviyyəsiz. Tamam, başqa bir. İntiqamını almaq istəyirəm. Bəli, tamam, başqa bir işin izindədir. Hara getdi Kamilin? Cəhənnəmə. Cəhənnəmə. Yox, atamınca birinci gün gedirəm, verirəm, ərzəmin mənlik döyür. Ceyran, ağıllı qadın sən, güclü qadın sən. Mən dedim ki, 10 milyonun qabağında məndən özür istəyir, mən onu atalıqdan rədd eləyəcəm. Güneyə də özür, Güneyə də pisdir, o da pisdir. Deyərdir də bunu mükəmə, deyənməzdir. Dedi də, elə dedi də, dedi Güneydən uşağam. Dedi ki, mən Güneyin də uşaqları saxlayıb, mənim üçün. Başqa cür almaq lazımdır. Hirsli başda ağıl olmaz.